Saudiyyə Ərəbistanı hər il həc ziyarəti üçün icazə verilən zəvvarların sayını 1 milyon nəfərə çatdırıb. Həc və Ümrə Nazirliyinin məlumatına görə bu il ziyarət üçün tam peyvənd olunmuş yaşı 65-dən aşağı olan şəxslərə icazə veriləcək. Zəvvarlar gəldikdən sonra PCR testinin mənfi nəticəsini də təqdim etməli olacaqlar. Qeyd edək ki, Səudiyyə Ərəbistanı 2022-ci ildə həc ziyarətini keçirmək niyyətini təsdiqləyib. Hazırlığın formatı zəvvarların gəldiyi ölkələrdə daxil olmaqla yaranmış epidemioloji vəziyyətə uyğun olaraq müəyyən ediləcək.